Bu filmdə Veziheh Hürquş sənin leyin yaşdadır. Onunla dost olmaq istəyirsənmi? Dostlar, mən Veziheh Hürquşam. Türk aviasiya tarixinin ən vacib şəxslərindən biriyəm. Türkiyənin ilk təyyarə dizayneri və istehsalçısıyam. Türkiyənin ilk yerli təyyarəsini istehsal etdim. Məni yaxından tanımaq istəyirsinizmi? 1896-cı ildə babalarınızın, nənələrinizin "Ağharda da köhnə İstanbul" dediyi İstanbulun o həsrətlə xatırlanan illərindən anadan oldum. İstanbul tarixin hər dövründə hər tərəfi görülməli, doya-doya gəzilməli bir şəhərdir. Üç uşaqlı bir ailənin ikinci uşağıyam. Atam Fəhəmbəy, anam Zəlihə Niyir xanımdır. Böyük bir ailədə böyüdüm. Əmlərim, xalalarım, qayınlarım, yengələrim, hamımız bir yerdə idik. Böyük bir ailədə böyümək elə gözəl idi ki. Mən çox canlı və hərəkətli bir uşaq idim. Sadəcə rəsmlə məşğul olduğum vaxtlar məni hərəkətsiz görə bilərdiniz. Hər şeylə maraqlanır, durmadan suallar soruşardım. Özümü durmadan danışan rəngbənək bir tutquşuna bənzədirdim. Ən böyük arzum isə təyyarə düzəltmək və pilot olmaq idi. Lakin ibtidai məktəbə başladığımda, yəni sizin yaşlarınızdakən incə sənətə olan marağım artdı. Əminəm ki, sizin də məşğul olmaqdan zövq aldığınız şeylər var. Mən sevdiyim şeyləri etməyə həmişə üstünlük verdim. Sizə də məsləhət görürəm. Təhsil xəyallarınızı gerçəkləşdirmək üçün vacib bir pilləkəndir. Maraq bəslədiyiniz, öyrənməkdən zövq qaldığınız nə varsa, ardınca gedin. Bu sizi həyatınız boyu xoşbəxt edəcək. Mən də sevdiyim şeylərin ardınca getdim. Bu müddətdə Balkan savaşları başlamışdı. Məktəb qurtardığımda könüllü olaraq bu müharibədə iştirak etdim. Müharibədən qayıtdıqdan sonra uşaqlığımdan bəri xəyallarımı bəzəyən pilotluq peşəsinə addım atmaq istədim. Pilot olmaq istədiyimi deyəndə yaşımın az olduğunu dedilər. Pis olmağıma pis oldum, amma nəticədə böyüyəcək Məndə xəyalma çatmaq üçün, ən yaxın olan təhsil almaq üçün mühəndis məktəbinə getdim və müəllimlərimə həmişə diqqətlə qulaq asdım. Məktəbə davam edərkən I Dünya müharibəsində iştirak etdim və Qafqaz cəbhəsində düşmən təyarrüsünü vuran ilk türk pilotu olaraq tarix yazdım. Qurtuluş savaşında isə Türkiyə Böyük Millət Məclisi döyüşdəki məharətlərimə görə məni İstiqlal medalı ilə mükafatlandırdı. Mənə İstiqlal medalı ilə yanaşı 3 ayrı tərifnamə də verdi. Beləliklə, ölkəmdə 3 dəfə tərifnamə verilən ilk şəxs oldum. Müharibə qurtardıqdan sonra təyyarə məktəbində müəllimliyə başladım. Bu dövrdə ən böyük məqsədim həm mənim kimi səma addolmağı sevən əziz tələbələrimi ən yaxşı şəkildə yetişdirmək, həm də aviasiyanı milliləşdirmək idi. İrəlləyən zamanlarda zəhmətimin qarşılığını alacaq idim. Yetiştirdiyim tələbələrim çox uğurlu pilotlar olacaq idi. Tələbələrimi yetişdirdiyim dövrdə bir tərəfdən də çalışmalarıma davam edirdim. Bir gün irəli sürdüyüm fikirlər və etdikləmə görə bir təyyarəyə adım verildi. Bu çox möhtəşəm bir hiss idi. Növbəti xəyallarımdan biri digəri, yəni təyyarəni düzəltməyi gerçəkləşdirmək idi. Dərhal hərəkətə keçdim və Vecihi K-6-nı istehsal etdim. İndiki xəyalım da təyyarəmi tez bir vaxtda səmada görmək idi. Və bilirsinizmi? Gördüm uşaqlar. Bu təyyarəni istehsal etməklə kifayətlənmədim. Bir ştəcrübə uçuşuna da mən getdim. Xoşbəxtliyimi ifadə edə bilmədim. Təqvim 28 yanvar 1927-ci il göstərirdi. Vicihi K6 ilk türk istehsalı olan təyyarə olmuşdu. O dövür "Gələcək səmadadır" deyən Mustafa Kemal Atatürkün başçılığı ilə Türk Təyyarə Cəmiyyətinin qurulması qərarlaşdırıldı. Mən də bu cəmiyyətə qoşuldum. Cəmiyyətdəki dostlarımla Türkiyədə təyyarə turları həyata keçirir, təyyarəmizdən əl əlanlar paylaşaraq insanlara aviasiyanın nə olduğunu, nələr etdiyimizi bildirərdik. Onlar da bizi çox sevir və həyəcanla izləyirdilər. Marağım bu yaşımda da tam sürətlə davam edirdi. Aviasiya sektorunda dünyada nə kimi yeniliklər var, öyrənmək istəyirdim. Tez-tez xariciyə gedərək fabrikləri gəzirdim. Eyni zamanda yeni təyyarə modelləri də dizayn etməyə davam edirdim. Türk aviasiyası tarixinin ilk mülki təyyarəsini 3 ay kimi qısa bir müddətdə istehsal etdim. İstehsal etdiyim ikinci təyyarəm Türk tarixində bir ilk idi. İcikləri bacarmaq mənim üçün çox böyük bir xoşbəxtlik idi. 1932-ci ildə ilk türk mülki aviasiya məktəbi olan Vezihi mülki təyyarə məktəbini qurdum. Mənim kimi uçmağı sevən tələbələrimə yenə müəllimlik etmək fürsətim olmuşdu, həm də öz məktəbimdə. Türkiyənin iş qadın pilotu olan Bəhiyyə Gökməndə tələbələrim arasında idi və daha onlarlası. Müəllim olsam da bir tərəfdən də təyyarələrin istehsalına da davam edirdim. İstehsal etdiyim təyyarələrdə məktəbdə yetişdirdiyim tələbələrim təlim uçuşları edirdi. Bu mənim üçün qürur mənbəyi idi çimdəki səma sevgisi dayanmaq bilmirdi. Bu sevgini hamiya göstərmək, onların da səmaya olan marağını artırmaq məqsədi ilə bir jurnal dərjətməyə qərar verdim. Qanadlılar adını verdiyim bu jurnalı səma sevgisi ilə böyüttüyüm qızımla birlikdə nəşr etdik. 1954-cü ilə çatdığımızda Türkiyənin ilk mülki hava yolları şirkətini qurdum. Şirkətimin adı Hürquş Hava Yolları idi. Burada bir təyyarə donanması yaratdım. Burda ölkəmizin hava yolu şirkətlərinin istifadəsiz qaldıqları və satmaq istədiyi təyyarələri təmir edərək istifadəyə hazırala gətirdim. Türksaviyası tarixına adımı yazdırmaqı bacardım. Bu uğurum xəyallarımın ardınca getməyim sayəsində oldu. İndi isə aviyasiyada işləndə hamının ağlına ilk mən gəlirəm. Uşaqlar, sizə maraqlanan, xəyal edən, bu xəyallarını həyata keçirmək üçün təhsilinə əhmiyyət verən, çox çalışan və ilkləri bacaran bir uşağın həyat hekayəsini danışdım. Nümayəndəram həyat ekəyim sizin üçün gözəl bir nümunə olmuşdur. Ən böyük arzum bu yaşda özünüzə məqsəd seçməyiniz, seçdiyiniz məqsədlərə uyğun təhsil almağınız, həm maraqlı, həm də çalışqan şəxsiyyətlər olmağınızdır. Gələcəkdə öz qanadlarınızla uçmağınız və sizin də hür quş olmağınız arzusuyla.